farklı değerler iterse, Azerbaycan'dan da 3-4 değerler var, bir hale değerler. O hale değerler etmeli. Ve bir de son zamanlar en çok uzun verirler kişilerin üstüne. Kadın azattı, kadın Türk dünyasında kadın hemşe azad oldu. Erin emriyle dövüşene gidip, ot yığmağa da gidip, odun yarmağa da gidip, ova da gidip. Erinen bir yerde beraber hukuklu olurlar. Gender kanunu pozulmuyor Azerbaycan'da. Fikirleşin ki Çingiz Han öz arvadına, hanımına deyip hanım, han buna han der, o ben hanım budur. Hanımın arvadına hanım deyip. Yani Azerbaycan'da kadınlara hanım deyip biz. Eri de yok. Yani bu manada istiyorlar ki bu da kişileri aşağılasınlar, eylesinler. Ne hareketler var, deyir feministliği, ne bilmiyorum. Yani ümumiyetle deyirəm ki, bu da pis adetlerden biridir. Ama karşı alınmalıdır. Belə indi bu onu aparır ki, kadın iki uşağını atır, erini atır, gəlir Bakıda yaşamağa. Ya ne bileyim neye. Yani bu aile, bu da ailenin dağılması demekti. Ahlakın dağılması demekti. Kişinin ruhu. İndi bilirsiniz bir tane problemi nerede? Mesela biz orta mektepte okuyandan müəllimlerimizin 70%, 80% kişiydi, 20% kadınıdır. İndi mekteplerde 5%, 10% kişi var. Ve uşaq gözün açır mektepte yalnız kadından ünsiyet ve onun o şeyi kişi görmüş, kişi gücü, kişi müəlliminin, kişi müəllimin hərəkətini qorxmur falan eləmir. Bilirsin, yani bu belə gəlir, bu şeye gəlir satır. Yani kişiləri söndürmək olmaz. Mən demirəm kadınları söndürsün, yox, kişiləri söndürmək olmaz. Nətər yox? O da deyək ki, o da xaricdən bizə ötürülən Avropadan, bize ötürülen Avropalıların özünün aile değerleri var. Onlar önce şimdi müəyyən, hatta nikah kəsimi kilsə nikahıyla yaşayırlar. Onlar da çok güzeldir. Mesela bize söz deyim, elə yadıma düşmüş. Azerbaycan'da görmemişim ki, içim en karışık. Kimse hanımın vurup koltuğuna, yani nikah kəstirmek için məscidə gidip, qohum əqrəbələrdə yaşayan məscidə, Allah evinde xeyir dua ala. Afarım molaya pul verirler, o da yazır verir. Heç mən bilmem, Ağdonda məscid atam var deyib, mənə kəbin kağız göndərilir. Ama Avropada görürsünüz, kilsə də daha əzəmətlidir nikah, nəinki dövlətdə, içində şahitler de orada falan, da orada falan. Yani özleri onu müəyyən dərəcədə de koruyurlar ve bize de bunu sirayet edirlər ki, yani aile değer, yani bir halkı dağıtma, məhv eləməsin, onun dilidir, mədəniyyətidir, incəsənətidir, sonra poeziyasıdır və əxlaqı dəyərləridir, mentalitet deyilir, mənim o sözdən xoşum gəlmir. Adət ənələləridir, onu vurub dağıdırsan və xalq yavaş-yavaş bir də dönür olub Alman, Nemiz, ya nə bilim, Fransız, ya nə, düzdür. Biz biraz aileye bağlı adamları, ne kadar tevlilere taparsalar da ama her halde kangar aldılar. Bir adi bir hadisedir, dünyanın her yerinde olan hadisedir. O manşete sığadılar ki, böyle de var, arvad erini öldürdü. Arvad erini, arvadın kimdense tuttu, öldürdü. Bunu altında müzakirələr, sosial şəbəkələrdə bunlar olmaz. Yani elə şeyler var ki, o mətbuata çıxar, intihar hadisələri mətbuata çıxartmaq düz deyil. Özünə nəzir elədi, neynədi, az qal örgədirlər. Hətta çağırırlar. Öyün bir yazı oxumuşam ki, şəhid anası gəlib şəhid edir ki, icra başçı mənə qəbul eləmir. Özümü yandıracağım, 4 tane də balamdan bir yerdə onu verirlər. Şərt eləmirlər ki, eləmə. İndi icra batısı günahkardır ya kimcə. Və salam. Yartı yet yandır ya. Belə şeyler verilir.